اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين واللعن الدائم على أعدائهم أجمعين. أما بعد، قال الله الحكيم في محكم كتابه الكريم، بسم الله الرحمن الرحيم: ظهر الفساد في البر والبحر بما كسبت أيدي الناس ليذيق بعض الذي عملوا لعلهم يرجعون. صدق الله العلي العظيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أوصيكم عباد الله ونفسي بتقوى الله. Allah'ın salamı, salavatı, rəhmət və bərəkatı üzərinizə olsun, əziz möminlər. Cümə gününüz mübarək olsun, dəyərli iman əhli. Allah bu cümənin xeyir və bərəkətini sizə, əzizlərinizə, xalqımıza, bütün İslam ümmətinə əta eləsin. İlk öncə özümü, sonra siz əzizləri ilahi təqvaya dəvət edirəm. Allahım, hamımızı təqvallardan qərar verir. Keçən dəfəki mövzumuz ilahi ədalət mövzusu idi. Bildiyimiz kimi, dinin üsulundan, əsillərindən 5 mövzusundan biri də, ikincisi ədil mövzusudur, Allahın ədalətli olması mövzusudur. Tövhid haqqında müəyyən qədər məlumat verməyə çalışdıq. Sonra keçən dəfədən etibarən ilahi ədalət mövzusuna çalışırıq, aydınlıq gətirək. Bu gün də mövzumuz ilahi ədalətlə bağlıdır. Və ilahi ədalətin həm mənası, ədalət sözünün mənası haqqında danışdıq, həm də dedik ki, Allahın ədaləti yerlərin və göylərin yaradılışından tutmuş İctimai, sosial münasibətlərdə hüquqların nizamlanmasına qədər ki, o hüquqların nizamlanmasından ötürü, tənzimlənməsindən ötürü Allah Taala öz mübarək kitabını nazil eləyib və eyni zamanda Allah Taala ədaləti, insaf və vicdan hissini insanın fitrətində yerləşdirib. Deməli, Allahın ədaləti hər yeri bürüyüb. Amma buna baxmayaraq, bəzi insanlar Allahın ədalətinə şək şübhə edirlər, yaxud bilərəkdən şək şübhə yaradırlar. Həmin iradlara, etirazlara baxanda görürsən, həqiqətən o etirazların içində, tərkibində cılız yanaşma tərzidir. Məntiqsiz yanaşma tərzidir. O iradlar, etirazlar ki olunur, hamısını nəzarətdən keçirdəndə əslində onlar 4 bənddən artıq mövzunu əhatə eləmir. Cəmi 4 maddədən ibarətdir həmin etirazlar. Ki, birincisi, təbii fəlakətlərin baş verməsidir. Niyə görə təbii fəlakətlər baş verir? Allahın ədaləti ilə bu nə dərəcədə uyğundur? Niyə Allah bu cür hadisələrin qarşısını almır? Təbii fəlakətlər nəticəsində bu qədər insan itkisi, tələfatla üzləşirik, mal itkisi ilə üzləşirik, xəsarətlə üzləşirik. Cavab, əvvəla, təbiət hadisələri özünə məxsus amillərin və səbəblərin nəticəsidir. Uca Allah aləmi bu qanunlar, səbəb-nəticə qanunu əsasında nizamlayıb, yaradıb. Bəzən biz səbəbə baxıb nəticəni görə bilmiriksə, yaxud nəticəyə baxıb səbəbi düşünə bilmirik, dərk edə bilmiriksə,
bu səbəbin yaxud nəticənin olmaması mənasına gəlmir. Əslində, Allahın ədalətinə etiraz edən insanlar bu səbəb-nəticə qanunlarına qarşı sanki etiraz edirlər. Dünyanın nizam-intizamına qarşı etiraz edirlər. Təsəvvürləyin ki, adi rəqəmləri sayanda biz birdən ona qədər yaxud daha yuxarı yüzə qədər yaxud ondan da çox fikir verirsə bütün rəqəmlər öz yerindədir. Öz yerində gözəldir, dəqiqdir, düzgündür. Etiraz edən şəxs sanki etirazı bundan ibarət ki, məsələn, 5-i gətirək 1-in yerinə qoyaq, 2-ni aparaq 6-nın yerinə qoyaq. Bu mümkündürmü? Həyatın nizam-intisamının tamamilə pozulması demək deyilmi? Bax, etirazların, Allahın ədalətinə qarşı olan etirazların əsas mahiyyəti bax budur, nizam-intizama olan etirazdır. Deməli, həyatda hər bir fenomen öz yerindədir, düzgün yerində təyin olunub, sadəcə olaraq həmin fenomenlərin özlərinin səbəb-nəticəsi ilə sıx əlaqəsi var. Genetik əlaqəsi var. Hər bir yaradılmış varlıq özünün səbəb-nəticə qanunu ilə, nizamı ilə sıx genetik əlaqədədir. Yəni, heç bir varlıq yaranandan sonra səbəb-nəticə qanunu qoyulmayıb. Yaxud səbəb-nəticə qanunu qoyulandan sonra varlıq vücuda gəlməyib. Eyni vaxtda, eyni anda yaranıblar. Yəni, varlıq olan müddətdə səbəb-nəticə qanunu da olub, səbəb-nəticə qanunu qoyulandan varlıq aləmdə mövcuddur. Və bütün bu silsilə, bütün bu səbəb-nəticə silsiləsi səbəblərin səbəbinə bağlanır ki, o da varlığı zatı ilə eyni olan, başqalarına heç vaxt ehtiyacı olmayan Allahdır. Adicə təbii fəlakətlərdən, hadisələrdən zəlzələni götürək. Zəlzələ təbii bir hadisədir. Düzdür ki, bəzən şiddətli şəkildə baş verəndə, o da bəzən şiddətli şəkildə baş verəndə can yaxud mal içkisi ilə nəticələnir. Amma daha Allahdan gözləmək olmaz ki, səbəbini yaxud nəticəsini aradan qaldırsın zəlzələnin. Əgər səbəbini aradan qaldırmağı gözləsək, sanki onun da özünə görə zəlzələ hadisəsində mütəxəssislərin söylədiyinə görə öz qanuna uyğunluqları var, baş verməlidir. Sanki o nizam-intizamın pozulmasını istəyirik, yaxud nəticəsini aradan Allahın gətirib gəlib həmin nəticəni aradan qaldırmağını istəməyimiz də ağıl və məntiqə uyğun deyil. Allah gəlib zəlzələnin nəticəsinə birbaşa özü aradan götürməyəcək. Bu iş bizim insanların, ağıllı insanların öhdəsinə düşür. Nəticənin aradan qaldırılması barəsində insanlar təsəvvürləyin ki, zəlzələnin tələfatlarını görür. Bəziləri görsən, o tələfatların şiddətindən çaşqınlıq içinə düşürlər, başlayırlar ilk öncə elə Allahın ədalətinə etiraz eləməyə. Bu bir növ ağıl səviyyəsi. Digər ağıl səviyyəsi olan insanlara baxırsan ki, əvvəla çalışır seismik zonalarda binalar, evlər tikməsin, məskunlaşma salmasın, məskən salmasın. Əgər məcbur olub həmin seismik zonada binalar tikməyə məcbur olarsa, yaxud oralarda məskən salarsa, tikdiyi binanın keyfiyyətinə fikir verir. Hətta elə binalar düzəldir ki, onun altında elə qurğular, mexanizm yaradır ki, binalar sirkələnəndə
tərpənəndə, hərəkətə gələndə tələfat minimal həddə insin. Ən az tələfatla soğuşsun hadisə. Bax, ağıl sahibləri nəticənin qarşısını almağa çalışırlar. Bilirlər ki, zəlzələ həmişə olub, elm bunu həmişə sübut edib ki, zəlzələ dünya təbiət hadisələrindən biridir, olub və olacaq. Oturub ilahi ədalət barəsində düşünməkdənsə, iş görmək lazımdır, tədbir tökmək lazımdır ki, ən az, ən minimum tələfatla soğuşsun məsələ. Təbiət hadisələri ilə bağlı araşdırma aparan elm adamlarının fikrinə gəlincə, zəlzələnin bir çox mənfəəti var və deyirlər ki, mütəxəssislər deyirlər, əgər zəlzələ olmasaydı, dağ olmazdı. Dağ olmasaydı, yağış və qar olmazdı. Yağış və qar olmasaydı, təbii ki, susuz insan canlı həyatını təsəvvür etmək mümkün deyil. Ona görə Allah Taala, bax, alimlər əslində bu ayə istinad edirlər ki, Allah Taala dağları zəlzələlərin qarşısını almaqdan ötürü qərar verib. Necə ki, Nəbə surəsi 6-7-ci ayələrdə Allah buyurur, Bismillahirrahmanirrahim, Ələm nəcəlil arda mihədən vəl cibələ əvtədən. Məcər biz yerləri döşək, dağları dirək qərar vermədiyimi? Dirək nəydən ötürüdür? Dirək nə üçün qurulursa, bina üçün qurulursa, o binanın möhkəmliyini qorumaqdan, tərpənməsinin qarşısını almaqdan ötürüdür. Uçmasının qarşısını almaqdan ötürüdür. Dirəyin mahiyyəti hansı yerdə qurulubsa, o yerin möhkəmliyini qorumaqdan ötürüdür. Dağların dirək adlanması da yerlərə dirək qərar verilməsinin də mahiyyəti yerin tərpənməsinin qorunmasından ötürüdür, azaldılmasından ötürüdür. Bir də görsən, sosial şəbəkələrdə paylaşırlar, güya ziyalı insan adı ilə çıxış edirlər və ziyalı olduğun güman eləyib, Quran-ı Kərimə güya irad tutur ki, deyir Allah Taala Quran-ı Kərimdə buyurur, dağları biz dirək qərar veririk. Halbuki ən böyük zəlzələlər dağlar, dağlıq zonalarında olur. Göyə şək şübhə yaratmaq istəyirlər. Halbuki elə dediyi sözün içindədir öz cavabı, sualının cavabı, şübhəsinin cavabı öz sözünün içindədir ki, bəli, Allah Taala dağları yerin sirkələnməsinin qarşısını almaqdan ötürü qərar verib. Əsasən, zəlzələlərin dağlıq zonasında olması da bir daha bunu sübut edir ki, Allah dağları yerin düz səthindəki titrəmənin, titrəyişin qarşısını almaqdan ötürü dağlara tərəf cəlb edib. Yaxud başqa əsas təbiət hadisələrindən dağıdıcı selləri barəsində irad tuturlar, böyük tsunamilər barəsində ki, təbii ki, bu da dağıdıcı sellər olsun, tsunamilər olsun, bunlar da səbəb-nəticə qanununa tabidir. Bunların da yaranmasının müəyyən səbəbləri var. Öz də səbəbin mütəxəssislər çox sadə şəkildə açıqlayırlar. Deyirlər ki, buna səbəb yerin enişli olması, suyun da axıcı olmasıdır. Əgər yer enişlidirsə, su axıcıdırsə, təbii ki, orada su hərəkətə gələcək. Əslində, yerin enişli, yoxuşlu olması, suyun da axıcı olması insan həyatı üçün çox mühüm əhəmiyyət kəsb eləyir. Mütəxəssislər deyirlər. Çünki əgər dağlara yağan yağışlar və qarlar, əgər dağ üzü yerə tərəf enişli olmasaydı və yağışın suları axıcılıq qabiliyyətinə malik olmasaydı, insanlar susuzluqdan, ümumiyyətlə nəinki insanlar, canlılar susuzluqdan nə qədər əziyyət çəkərdilər. Düzdür ki, bəzən bu sel suları yaxud tsunamilər elə bir şəkildə baş verir ki, insan tələfatı ilə
mal tələfəti ilə nəticələnir. Amma burada yenə də ağıl sahibləri tədbirlər görürlər. Yenə də ya selin baş verə biləcəyi yerlərdə evlər, binalar tikib məskunlaşmırlar, yaxud əgər məskunlaşmalı olsalar da keyfiyyətə fikir verirlər. Məsələnin istər dünyəvi tərəfi olsun, istər mənəvi tərəfi olsun, hər ikisi insan əməlinə bağlanır. Allah Teala Rum surəsi 41-ci ayədə buyurur: Bismillahirrahmanirrahim. Zaharal fesadu fil barri vel bahri bima kasabat eydin nas. İnsanların əlləri ilə, insanların əlləri ilə törətdikləri ucbatından yerlərdə, quruda və suda fəsad, fitnə-fəsad baş verdi. Fitnə-fəsad meydana gəldi. O fitnə-fəsad nəyə səbəb olur? لِيُزِيقَ بَعْضَ الَّذِي عَمِلُوا İnsan etdiyi səhvlərin, xətaların və günahların cəzasını çəksin. Özdə hamısının yox. Buyurur, بَعْضَ الَّذِي عَمِلُوا Etdiyi xətaların bir qisminin günahını datsın. Nə üçün? لَعَلَّهُمْ يَرْجِعُونَ Bəlkə dönüb düzgün həyat tərzi seçə. Bəlkə qayıdıb düzgün həyat tərzi yaşaya. Digər etiraz, irad, əlil və nöqsanlı uşaqların dünyaya gəlməsi ilə, körpələrin dünyaya gəlməsi ilə bağlıdır. Anadan gəlmə lal, kar, kör, iflic, psixi travmalı uşaqlar və s. və ilaxır. İrad bundan ibarət ki, ömür boyu çətinlikdə yaşayan bu körpələrin, yaxud valideynlərin qulluq etməkdən cana doyduqları bu uşaqların doğulması Allahın ədaləti ilə nə qədər üst-üstə düşür, nə qədər uyğun gəlir. Onları Allah niyə yaradır? Bu zülüm deyilmi? Cavab budur ki, əslində belə uşaqların dünyaya gəlməsi, belə körpələrin dünyaya gəlməsi birbaşa Allahın ədalətinə bağlamaq lazım deyil. Əvvəl oturub fikirləşmək lazımdır ki, səbəb nədir? Səbəbi araşdırmaq lazımdır. Ki, bir çox səbəblər var. Bugün həyatın bütün sahələri tədqiq olunduğu kimi, araşdırıldığı kimi, ailə həyatının da yaşayış tərzi araşdırılır və məlum olur ki, əslində ilk növbədə valideynlər maariflənməlidir. Valideynlər yaşayış tərzini elə bir şəkildə müəyyən əməllərə riayət etməlidirlər ki, qeyri-sağlam uşaqlar dünyaya gəlməsin. İlk öncə valideynlər nöqtəsinə düşür bu iş. İkincisi, bəzən görsən, irsi olaraq, nəsillicə olan nöqsan həmin insanlardan törəyən övladlara ötürülür. Üçüncüsü, bəzən görsən, ər öz arvadı ilə xanımı hamilə olduğu vaxt sərt, qaba, köbud rəftərlir, bəzən əl qaldırır ki, bu da uşağın şikəst dünyaya gəlməsinə səbəb olur. Başqa səbəblər də çoxdur, məsələn, valideynlərin düzgün qidalanma məsələsi, xüsusən də hamiləlik yaxud süd vermə dövründə anaların qidalanma tərzi, qidalanmaya xüsusi fikir verməsi, qidalanmanın bir maddi paçılıq tərəfi, gigiyenik qaydaları var, bir də xüsusən halallıq baxımından da xüsusi fikir vermək lazımdır ki, insan dünyaya gələcək uşaq həm sağlam olsun, həm də mənəviyyatda olsun gələcəkdə böyük zirvələr fəth eləsin. Və valideyn fikir vermir, elə maddələrdən qidalanır ki, zərərli, ziyanlı, bətnində zərərli, ziyanlı maddələr yaranır və ora düşən rüşeyim, təbii ki, o ziyanlı təbiətində, ziyanlı yerdə, o ziyanlı, zərərli yerdə təbii ki, nöqsanlı inkişaf eləməyə başlayacaq və o inkişafdan dünyaya gələn uşaq da nöqsanlı, naqis olacaq. Nəticə bilirsiniz nədən ibarətdir? Nəticə ondan ibarət ki, hər halda körpədəki naqisi insan surətini qəbul edən maddədəki nöqsana aiddir.
dünyaya gələn körpənin nöqsanı, o sureti, insan sureti qəbul edən maddənin, ana bətnindəki maddənin nöqsanına aiddir. Allah körpələrə naqis vücud vermir. Sadəcə həmin maddiyə vücud verir. Ana bətnindəki maddə hansı qidalanma ilə inkişaf edirsə, hansı tərzdə inkişaf edirsə, Allah ona vücud verir. Qalan işlər maddənin tutumundan və istedadından asılıdır. Və burada iki sual meydana çıxır. Birinci sual bundan ibarət ki, Allah bu maddənin naqis olduğunu bildiyi halda nə üçün ona vücud verir? Olmaz ki, o naqis maddiyə vücud verməsin. Cavab bundan ibarət ki, hər bir maddənin özünə məxsus istedadı var və istedadı olan hər bir maddiyə vücud verilməlidir, ruh verilməlidir. Allah həmin ruhu, ruh verməyi insandan, maddədən əsirgəmir. Ruh isə xeyir və kəmal deməkdir. O kəmalı, o xeyri Allah bütün maddələrə əta eləyir. Məsələ burasındadır ki, əgər maddə normal cismi inkişaf qabiliyyətinə malikdirsə, əgər maddə normal cismi inkişaf qabiliyyətinə malikdirsə, inkişaf edəcək. Əgər o qabiliyyətə, normal cismi inkişaf qabiliyyətinə malik deyilsə, təbii ki, inkişafdan qalacaq, kamil inkişafdan məhrum olacaq. İkinci sual belədir ki, məgər Allah belə bir maddiyə sağlam sürət verə bilməzmi? Qüdrəti çatmırmı sağlam sürət versin bu cür maddələrə? Cavab bundan ibarət ki, Allahın qüdrətinə təbii ki, şək şübhə yoxdur. Amma Allah bu aləmdə hər bir şeyi səbəb-nəticə qanunu, nizamı əsasında yaradıb və Allahın qüdrətinin mahiyyəti o demək deyil ki, gəlib bu sistemi pozsun, alt-üst eləsin. Və hər dəfə gəlib Allah qüdrətini sübut etmək üçün səbəbi yaxud nəticəni aradan qaldırmamalıdır ki, nizam intizam pozulsun. Əgər belə olsa, təbii ki, dünyanın nizam intizam sistemi pozular və həyat öz mahiyyətini itirər. Nəticə nədir? Nəticə budur ki, əvvəla insan yaşayış tərzinə fikir verməlidir. Həqiqətən də yaşayış tərzinə ailə fikir versə, insanlar, valideynlər fikir versələr, gigiyena qaydalarına riayət eləsələr, düzgün qaydalara, düzgün qidalanmaya fikir versələr, təbii ki, bir çox naqis uşaqların dünyaya gəlməsinin qarşısı alınar. Ona görə də Allah an verir izzət cəlalı xatirinə bizi ağıllı, tədbirli bəndələrindən qərar versin, imanlı, mərifətli bəndələrindən qərar versin ki, ağlımızdan, imanımızdan istifadə edərək bu cür fəlakətlərin, bəlaların törədəcəyi ağır nəticələrdən amanda qalaq. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahu samed. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvənə əhəd. Sadəqəllahu ləliyyül azim. Bəli, biz dedik ki, Allahın ədalətinə, bu qədər ədalətli olmasına baxmayaraq, ədaləti bu qədər aşkar olmasına baxmayaraq, hələ də onun ədalətinə şək şübhə etməkdə olan insanlar, yaxud bilərəkdən şək şübhə yaradan insanlar var ki, bu şək şübhələrin, etirazların, iradların hamısını bir yerə toplayanda 4 maddədən artıq deyil ki, ikisini qeyd elədi. Üçüncüsü, insanlar arasındakı yaradılış baxımından fərqliliklər, ayrı seçkiliklər. Ki, yaranışın adilanə olmasına olan iradlardan biri insanlar arasındakı fərqliliklərin mövcudluğudur. Dərinin, məsələn, rəng fərqliliyi, çirkinlik yaxud gözəllik, zəkanın, yaddaşın itiliyi yaxud zəifliyi, cismi zəifliklər yaxud güclülüklər və s. və ilaxır. Əgər irad belədir ki, əgər bütün insanların yaşama və nemətlərdən istifadə etmə hüquqları varsa, bu fərqliliklər nədən ötürüdür? Allahın ədaləti ilə üst-üstə necə düşə bilər? Niyə Allah insanları fərqli yaradıb?
Evvela rənc fərqliliyi barəsində Allah Teala özü Kur'an-ı Kerim'in Rum Suresi 22. ayda buyurur. Bismillahirrahmanirrahim. وَمِنْ آيَاتِهِ خَلْقُ السَّمَاوَاتِ وَالْأَرْضِ وَاخْتِلَافُ أَلْسِنَتِكُمْ وَأَلْوَانِكُمْ Göylərin və yerin yaradılışında dillərinizin və rənglərinizin müxtəlifliyində, rəngarəngliyində Allahın qüdrət nişanələri var. اِنَّ فِي ذَٰلِكَ لَآيَاتِ لِلْعَالِمِينَ Həqiqətən də bunda alimlər üçün mütləq Allahın varlığına, qüdrətinə işarə edən əlamətlər var, ayələr var. Ayədən göründüyü kimi insanın əvvəla rənginin müxtəlifliyi, yaxud dillərinin müxtəlifliyi, rəngarənglik Allahın qüdrət nişanələrindəndir. Tədqiqat aparmaq istəyənlər bu barədə elmi araşdıranlar aparanda bir çox məlumatlar əldə edirlər. Görürlər ki, doğrudan da rəngliklər heç də ədalətsizliklə qəti şəkildə əlaqəsi yoxdur. Özünün xüsusi faydaları, mənfəətləri var insanlar üçün. İkincisi, əgər insan çirkinliyi yaxud gözəlliyi ailə qurmaq baxımından söz obyektinə çevirirsə, mübahisə obyektinə çevirirsə, irad etmək istəyirsə, əslində ailə həyatı qurmaqda lap dərinə gedəndə düzdür ki, gözəlliyin yaxud çirkinliyin bu işdə müəyyən xeyri, mənfəəti olsa da, amma hamısı sırf gözəlliyi ilə bağlı deyil. Nə çox gözəl olan insanlar var, gözəl yaradılmış insanlar var ki, elə gözəllik onların başlarına bəla olub. Gözəlliklərinə görə bir çox bəlalara müftəla olublar. Və gözəllik eyni zamanda qiyamət sorğu sualını da artırır. Ki, sən gözəlliyindən dünyada hansı işlərə sərf etdin? Gözəlliyinə görə günahlardan çəkinə bildinmi? Yaxud nə çox gözəl olmayan insanlar var ki, ailə də qururlar, xoşbəxt olurlar, amma əksinə bəzi gözəl insanlar var ki, bir də görürsən, bir çox ətrafındakı insanları özünə yaxın buraxmır, layiq bilmir, görürsən, elə o cür də yaşdaşır, dünyadan ailə qurmadan köçür. Deməli, ailə həyatında, ailə qurmaqda gözəl olub olmamaq mühüm əhəmiyyət kəsb eləmir. İkincisi, zəkanın, yaddaşın güclü yaxud zəif olması barəsində olan irad, əgər bu nailiyyət üçün etiraz, iradlar yaranırsa, bunu bilək ki, nailiyyətin əsas səbəbi düzdür ki, zəkanın itliyi çox mühüm önəm daşıyır, amma yalnız zəka, yaddaşın itliyi uğur, böyük uğurlar, nailiyyətlər qazanmaqda kifayət eləmir. Gərək məsuliyyət də olsun, çalışqanlıq da olsun. O qədər zəkası iti olan insanlar olub ki, baxırsan, görürsən, zəkasının itiliyinə arxayınlaşır, süsləşir, çalışmır, böyük bir uğurlardan məhrum olur. Amma o qədər zəkası o qədər də iti olmayan, yaddaşı o qədər güclü olmayan insanlar çox çalışmaq nəticəsində böyük uğurlar əldə edirlər. Deməli, nailiyyət üçün təkcə zəkanın üstünlüyü, itiliyi kifayət eləmir, məsuliyyət də lazımdır. Digər biri, insanın cismən güclü yaxud zəif yaradılmasına olan etirazdır. Elə bilirlər ki, əgər birin Allah güclü yaradıbsa, onu güclü yaratması zəif cisimli insanların haqqını tapdalayıb. Halbuki belə bir şey yoxdur. Birinin güclü yaranması digərinin zəif olanın haqqının tapdalanması anlamına gəlmir. Əksinə Allah güclünü yaradır ki, zəiflərə kömək eləsin. Güclünün məsuliyyəti daha çoxdur, daha böyüdür. O qədər güclüdən istifadə olunur, o qədər güclü müəyyən hadisələrə cəlb olunur ki, bəzən həmin güclü, cismi güclü olan insan başlayır axırda şikayət eləməyə ki, kəşf,
Mən elə o birisi insanlar kimi bu qədər güclü olmayıdım, zəif olaydım, başıma bu qədər bəlalar gəlməyidi. Əgər riayət olunarsa güclülük və zəiflik, əslində nəzərə alsaq ki, güclülər zəifə kömək, xidmət göstərmək üçün yaradılıblar, onda bu fərqliliklər ayrı-seçkilik sayılmayacaq, əksinə boşluqların yerinin doldurulması mahiyyətini daşıyacaq. Nəhayət, dördüncü irad Allahın ədaləti barəsində olunan etirazlardan, iradlardan biri, dördüncüsü, yırtıcı heyvanlar, zəhərli həşəratlar, viruslar, mikroblar və s. və ilaxır ki, bunların yaradılmasında məqsəd nədir? Bunlar yaradılır və insanlar viruslardan, mikroblardan böyük tələfat görürlər, yaxud yırtıcı heyvanlardan əziyyətlər çəkirlər, zəhərli həşəratlardan böyük bir çətinliklərlə üzləşirlər, həyat içkisi ilə üzləşirlər. Düzdür, bunların doğrudan da insan həyatına mümkündür. Müəyyən vaxtlarda insan yaxud digər canlıların həyatına mənfi təsiri olsun, amma Allah insana ağlı ona görə verib ki, insan oturub düşünsün ki, həmin yırtıcıların, yaxud zəhərli həşəratların, yaxud mikrovirusların əvvəla onların şərrindən qorunma, onların mənfi gətirəcəyi işlərdən qorunma, mənfiliyi gətirəcəyi işlərdən qorunmaq üçün insan ağlını işlədib tədbir görməlidir. Birincisi, tədbir görməli ki, onların şərrindən qorunsun. İkincisi isə ağıl sahibi oturub fikirləşməli ki, görəsən bunun ümumiyyətlə nəsə bir xeyir faydası varmı? Və onların xeyir faydalarının nə qədər insanlara başqa cəhətdən xeyir faydalarının olduğunu düşünəndə insan öz sualının cavabını tapır. Bugün dərmanların bir çoxu zəhərli həşəratların zəhərlərindən hazırlanır. Bu bir misaldır, amma araşdıranda çox məsələlər ortalığa çıxır. Və nəticə itibarilə baxırsan ki, onların da yaradılmasının ilahi ədalətlə heç bir əlaqəsi yoxdur və Allahın ədalətinə heç də xələl gətirmir. Əslində, Allahın ədalətinə etiraz edən insanları başqa bir mövzu ilə təmin eləmək lazımdır ki, ömürlərin bu cür puçluqlarla başa vurmasınlar. Hayıfdır bu ömür. Boş bihudə yerə Allaha etiraz etməkdənsə, daha maraqlı olan mövzularla tanış olsunlar, tədqiqat aparsınlar, elmi araşdırmalar aparsınlar. Məsələn, təbiət hadisələrindən sirri açılan, faydası olan zəlzələdir, sel sulardır. Bunların cavabları verilib bugün. Onların mənfəətləri, xeyirləri də məlumdur, ortadadır. Amma elə təbiət hadisələri var ki, bu gün də sirri açıla bilməyib. Elm hələ də bu gün də o təbiət hadisələrinin sirrini kəşf edə bilmir. Bax, onunla maraqlansınlar. Məsələn, belə hadisələrdən biri Amerika Birləşmiş Ştatlarında baş verib və verməkdədir də. Kaliforniya ştatı ilə Nevada əyalətinin sərhəddində Death Valley adlanan bir yer, ölüm vadisi adlanan yerdə qəribə hadisə müşahidə olunur. İri çəkili daşların hərəkəti. Bunların hərəkəti insanların, elm adamlarının tədqiqat aparmasına baxmayaraq heyran qoyur ki, bunlar necə hərəkət edirlər bu daşlar? O qədər çəkisi olan, ağırlığı olan daşlar, yüzlərlə kiloya, kilolarla çəkisi olan daşlar. Bəzi araşdırmacılar, alimlər deyirlər, ola bilsin küləklər həmin daşları o qumluqların üzərində hərəkətə gəlməsini təmin eləyir. Halbuki digər alimlər, küləyin buradakı təsirini inkar edən alimlər deyirlər ki, əvvəla bu ağırlıqda olan daşları hərəkətə gətirə biləcək şiddətli küləklər əsmir o əyalətdə. Ölüm vadisi adlanan yerdə. İkincisi, əgər şiddətli küləklər əssiydi belə, külək iki daşı eyni istiqamətdə aparmalıdır. Amma bu daşlar maraqlıdır ki, fərqli istiqamətlərdə hərəkət edirlər.
Daşların bu cür fərqli istiqamətdə hərəkəti doğrudan da çox müəmmalıdır. Müəmmalı olaraq da qalmaqda davam edən təbiət hadisələrindəndir. Digər bir doğrudan da müəmmalı olan təbiət hadisələri çoxdur. Birini də qeyd edim inşallah ondan da yekunlaşdıraq. Mavi günəş hadisəsi. Misrin paytaxtı Qahirə şəhəri yaxınlığında piramidaların təhlükəsizlik kameraları 2006-cı il dekabr ayının 14-də təxminən axşam saat 5 radələrində qəribə hadisəni müşahidə edib, qeyd edib. Həmin müddətdə o 15 dəqiqəlik müddət ərzində günəş mavi rəngə boyanıb. Görüntülər fiziklər tərəfindən, elm adamları tərəfindən uzun müddət araşdırılmasına baxmayaraq hələ də səbəbi açıqlana bilmir. Və bu haqda araşdırma apılan mütəxəssislər deyirlər ki, bugünə qədər dünyada cəmi 5 dəfə mavi günəş hadisəsi baş verib, sonuncu dəfə 1950-ci ildə Şotlandiyanın Edinburgh şəhərində bu hadisə yaşanıb. Amma güman edirlər ki, ola bilsin havanın çirklənməsi ilə bağlıdır bu məsələ. Havanın çirklənməsi bu görüntünü yaradıb. Günəşlə bağlı bu görüntünü yaradıb, mavi effekt verib. Digər alimlər isə deyirlər ki, əgər elə olsaydı, onda 1950-ci ildə axı həmin hadisə baş verən zaman havanın çirklənməsi barəsində məlumat gəlib bizə çatmayıb. Yəni, həmin vaxt hava çirklənməsi müşahidə olunmayıb. Deməli, əgər çirklilik yoxdursa, Qahirəni bilirik, ora çirkliliyin bol olduğu yerdir. Şotlanda isə havası təmiz olan bir yerdir. Ayrı-ayrı mühitlərdə bu hadisə eyni şəkildə necə reallaşa bilib, deyərək hələ də tədqiqat aparmağa davam edirlər. Sonda xanım Zəhra Səlamullaha Əleyhadan ədalət barəsində hədisi qeyd etməklə sözümü yekunlaşdırıram. Xanım Zəhra buyurur, Fərəzəllahul ədlə təskinən lilqulub. Allah Taala ədaləti insanların qəlblərinin təskinliyindən ötürü qərar verib. İnsanın qəlbi həqiqətən digərlərinin ədalətli olması ilə sakitləşir, sakitlik tapır. Allah an verir izzət cəlalı xatirinə, xanım Fatimə Zəhra Səlamullahi Əleyha hörmətinə, öz əzəməti hörmətinə, bizləri ədalətli və mərhəmətli bəndələrindən qərar versin. Və ağıllı, mərifətli bəndələrindən qərar versin. Və ağlımızın, mərifətimizin, ədalətimizin və mərhəmətimizin hesabına dünya axirətin səadətinə nail olanlardan eləsin. Bismillahirrahmanirrahim. İnna a'taynakal kawthar fasalli li rabbika wanhar inna shani'aka huval abtar. Sadaqallahu al-aliyyul azim.